8 iyun 2023-cü il Bakıda aylıq ödənişi 357 manata olan mənzillər satışa çıxarılır və qaydaları izah edirəm, xahiş edirəm. Sualları mənə ünvanlamayın. Belə deyək, ünvan, əlaqə nömrəsi nə lazımdırsa təbii ki onları təqdim edəcəm. Deməli, ipoteka və kredit zəmanət fondunun satmaq öhdəliyi ilə kirayə mexanizmi çərçivəsində vətəndaşlara təklif etdiyi yaşayış sahələrinin siyasına daha 262 yeni tam təmirli mənzil əlavə edilib və fonddan verilən məlumata görə Abşeron rayonu Saray qəsəbəsi Məhəmməd Əsədov küçəsində yerləşən yaşayış kompleksi üzrə 210 mənzil təklif olunur ki, bunlar da 1, 2 və 3 otaqlı yaşayış sahələridir. Mənzillərin aylıq ödənişi 357 manatdan başlayır. Daha 52 mənzil isə Bakı şəhəri Suraxanı rayonu Qaraçuxur qəsəbəsi Surxay Noçiyev küçəsində yerləşən kompleksdə təklif olunur. Mənzillər 2, 3 və 4 otaqlı olmaqla aylıq ödənişləri 718 manatdan başlayır. Yeni mənzillər elektron ipoteka və kredit sistemi üzərindən vətəndaşların seçimi üçün 21 iyun 2023-cü il tarixindən etibarən açıq olacaq. Qeyd edək ki, indiyə qədər satmaq öhdəliyi ilə kirayə mexanizmi çərçivəsində deməli 3463 vətəndaşla kirayə müqaviləsi bağlanılıb. Kirayəçilərə dair tələblər, müraciətlərin qəbulu, onlara baxılması və s. bütün bu suallarla bağlı 1549 çağrı mərkəzinə zəng etməklə məlumat ala bilərsiniz. Bir daha deməli nömrəni diqqətinizə çatdırıram. 1549 və xahiş edirəm bu məlumatı paylaşın ki, bəlkə kiminsə ehtiyacı olar, bəlkə kimsə həmin mənzillərdən belə də yararlana bilər, istifadə eləsin.